biz əməliyyata hazırıq. Dostlar, yenə də Baku Medical Plaza-dayıq və bu günləri də bir neçə müddət öncə iştirak etdiyimiz digər bir fərqli əməliyyatda iştirak edirik. Doktor Müştəhəb bəy və doktor Həmid bəyin birlikə apardığı bariatrik cərrahiyyə əməliyyatını izləməyə gələcək və qeyd elədiyim kimi bariatrik cərrahiyyə əməliyyatı yeni metodla keçirilən bir əməliyyatın artıq tam özünü izləyəcək. Doktorların bəxti buradadır. Sağ olun, doktorlar. Siz necəsiniz? Sağ olun, sağ olun. Siz necəsiniz, doktor? Sağ olun, təşəkkür. Doktor, bugünkü əməliyyatın digər əməliyyatlardan fərqi nədən ibarətdir? Xəstə Böyük Britaniyadan gələn xəstədir. Orada Londonda əməliyyat olunub. Əvvəl kimsə hansı xəstəxanada eləyiblər. 40 kilo arıqlayıb, amma sonra təzədən yenə də kökəlib. Yəni biz maşallah doktor istəyir onu təzə metodu ilə əməliyyat eləsin və təbii ki, təzədən yenidən o həmin çəki qayıtmasın. Və planladığımız əməliyyatın əsasında da xəstəmiz 50 kilo çəki itirməyə qadir olacaq. Yəni 140 kilodan 90 kiloya gələcək. Bu 50 kilo çəkini neçə müddət itirəcək? Sağlam bir şəkildə bir il ərzində bu 50 kilonu itirəcək. Nəzərinizə çatdırım ki, itirilən 50 kilo bir il qayıtmayacaq və xəstə keçirdiyi baxı vəziyyətindən də məmnun qalacaq. Bu yeni metodun üstünlüyü nədir? Bu metodda xəstə bundan sonra şirniyyat yiyə bilməyəcək. Və şirniyyat yiyəndə özünü bir az hiss eləyəcək. O şirniyyat yeməyə qarşısını alacaq. Və bundan sonra şirniyyat yiyə bilməyəcək. Və onun nəticəsində də bunlar sonra heç vaxt kökə almayacaq. Bu nəticəsi 100%. Və dostlar, nəzərinizə çatdırım ki, Azərbaycanda bu əməliyyatı edən yeganə klinika Baku Medical Plaza-dır və yeganə həkimlərdir ki, qarşınızdadır. Bax, bu qızıl əllər. Çünki bu əməliyyatlar xaricdə var, olunur, icra olunur, hal-hazırda da bir çoxları xaricə üst tutur. Dinməz bariatrik cərrahiyyə əməliyyatı, işitmə əməliyyatında 100% nəticə verən bu yeni metodun istifadə üçün. Amma xaricə üst tutmağa ehtiyac yoxdur, çünki elə əcnəbi həkimimiz, artıq özümüzün doğma həkimimiz Baku Medical Plaza-dır. Onunla bərabər birlikdə elə öz yerli həkimimiz də buradadır ki, sizə bax bu baxımdan yardımcı olacaqlar. Əgər sizin də çəkiniz 100 və daha üzəridir, illərdir deyə bu əməliyyatı etmişsiniz, bariatrik cərrahiyyə əməliyyatını etmişsiniz, mədənizi kiçiltmə əməliyyatını etmişsiniz, yenə də çəki almışsınız. Və yaxud da heç etməmişsiniz, düşünürsünüz, edəsiniz, əziyyət çəkməyin, doktorlar buradadır. Kompleks yaşayanlar, bax, yeni bir metod var, 100 və daha artıq üzəri çəkmək varsa, bizim dəyərli doktorlarımız, bax, Medical Plaza-ya müraciət edin, probleminizi bir dəfəlik kökündən çözək. Necəsiz? Yaxşı, siz necəsiz? Mən də həmçinin. Adınız nədir? Ziyad. Ziyad, neçə yaşınız var? 41. Bildiyim qədərilə bu sizin ikinci əməliyyatınızdır. Özünüzü necə hiss edirsiniz? Bəli, yaxşı. İnanıram ki, birincidən daha yaxşı olacaq. Həkimlərimə inanıram. Həkimlər haqqında necə məlumat əldə etdiniz? Birinci əməliyyatım çox uğursuz alınmışdı. Həkim axtarırdım. Müştəhab doktor haqqında məlumatı dostumdan aldım. Araşdırdım, öyrəndim. Ondan sonra qərar verdim. Kifayət qədər məlumatım var. Odur ki, əməliyyata gələn zaman güvənəcəyiniz doktora etibar edin və boş yerə sizə güvənə biləcəyiniz doktorları təqdim etmirik ki, siz növbəti dəfə gedib hər hansı bir yanlış addım atasınız. Düzgün addım atmaq üçün Baku Medical Plaza daim sizin yolunuzu gözləyir. Həkimlərimiz isə sizin ümidlərinizi doğrultmağa hər an hazırdır.